Sabahınız xeyir dostlar. Sizcə hardayam? Bir dənə özünüz bir dənə cəhd eləyin. Olimpiya stadionunda gördü artıq. Bildi artıq. Bir dənə cəhd eləyin. Eynən, əhsən, əhsən, əhsən dostlar. Bir daha sabahınız xeyir, xoş gördük hər birinizi. Çox qısa hava haqqında məlumat verəcəm və qonağımıza keçid eləyəcəm və biraz bugünkü günün tarixçəsi haqqında məlumat verəcəm ki, sizə daha rahat olsun. Bugün Respublika ərazisində ümumiyyətlə fasilələrlə yağıntılı hava müşahidə olunacaq. Bəzi yerlərdə şimşək çaxacağı gözlənilir. Hərarət maksimal 31-34 arası, dağlıq ərazilərdə 25 dərəcəyə qədər yüksələcək. Beləliklə istəyirəm ki, qonağımızı sizə təqdim edeyim. Dostlarım, mənə elə gəlir ki, artıq sizdə təsəvvürünüz var. Sürət bax budur. Bu səs nəyə desəz dəyər. Dostlar, bugün bütün dünya arasında beynəlxalq motosikletçilər günü kimi qeyd olunur. Bugün 1992-ci ildə təsis olunub. Ətraflı məlumat verəcəyik, danışacağıq qonağımızla. Birbaşa təqdim eləmək istəyirəm. Omen, xoşun gəlirsə bunu sənə bağışlayıram. Salam, sabahınız xeyir, xoş gördük. Dostlar, Omen təxəllüslü Orxan Əhmədovla söhbət eləyəcəyik. Sabahınız xeyir. Salam aleykum, sabahınız xeyir, hər bir bizi xoş gördük. Necə, hardan gəldiniz, necə gəldiniz? Mən aeroport tərəfdən gəldim, biraz küləkdi, amma yaxşı gəldim, əlhəmdülillah. Birinci tez küləklə bağlı soruşum. Dostlar, motosikletçilərin küləklə bağlı maraqlı qayğıları var. Mopedçilərdən fərqli olaraq, skuterdən fərqli olaraq birbaşa məncə ondan başlayaq. Nədir sizi qayğılandıran əsas küləklə bağlı? Belə deyim də, qardaşım, mopedlərdə yan hissə açıq olur, küləyi keçə bilir. Bizdə amma... Bağlıdır da, yəni, buradan o tərəfə keçə bilmirəm. Keçmir küləyi. Biz ona görə sağa-sola istər-istəməz küləyi təzyiqi bizə təsir eləyir. Bəlkə təzə başlayanlar ola bilər. Omen, nə qədər sürət artıq təhlükəli hesab olunur bu motosikletlərdə? Bu motosikletlərdə sürət təhlükəli sayılmır, çünki... Üzr istəyirəm, küləyin sürətini nəzərdə tuturdum. Küləyin sürətini nəzərdə tutursa, məncə 40-dan yuxarı bəs eləyir. Çünki bizim sürücülər bacardığı qədər yaxın məsafədən keçməyə çalışırlar. Yaralı yer danışır. Yaxın məsafədən keçməyə çalışır. Təsəvvür eləyin ki, siz döngədəsiniz, dönürsünüz. Küləyin təzyiqi çox olanda avtomatik siz maşına yaxın gəlirsiniz. Çünki vurub atırsan maşın tərəfi, bir də görsən oturmuşsan maşında qaqaşından söhbət edirsən. Dostlar, qeyd edeyim ki, bugün ümumiyyətlə beynəlxalq motosikletçilər günü Avropada, Amerikada sırf işə motosikletlə getmək üçün, avtomobildən imtina üçün yaradılmışdı. Belə bir hərəkat başlamışdı və tədricən elə yarandı ki, 2008-ci ildən bu yana artıq iyun ayının 3-cü həftəsinin bazar ertəsi günü qeyd olunur. Bugün də 19-una düşüb və ona görə də məmnuniyyətlə qeyd edirik. Omen, Orxan, deməli bir məsələyə toxunaq. Nə qədər vaxtı məşğulsuz, niyə məhz bu tip motosiklet sizin üçün daha uyğun hesab olunur? Belə deyək də, mən əslində heç vaxtı motosikleti bəyənməmişəm. Ən zəhləm gedən nəqliyyat vasitəsi olub. Hətta? Hətta, hə. Bir dəfə dostumda moped var idi, gəldi mənim iş yerimə. Dedi ki, bəs sür yoxla da. Mən dedim ki, xoşum gəlmir. Təkid elədi ki, sür. Dedi mənə yaxşı. Sürdüm, Nərmanovda işləyirdim. Nərmanovu bir-iki dövrə vurdum. Gördüm ki, həqiqətən də çox maraqlı bir şeydir də. Yəni, maraqlı bir hissi belə deyək. Elə oldu ki, iki gündən sonra mopediyə getdim, birbaşa motosiklet aldım və 6 ildir ki, sürürəm. Düz dalanda aşağı sisi aldım. Yəni, motorun gücü biraz zəif olan, hə. İki silindir aldım, tək silindir idi. Sonra sürdüycə görürsən ki, sürət sənə qanə eləmir, daha çox sürət istəyirsən. Nə qədər sürət, üzr istəyirəm, sözü kəsirəm, nə qədər sürət istəsən belə, bacardığın qədər biraz ona yiyələnməlisən, mənimsəməlisən ki, o nəqliyyat vasitəsini ondan sonra keçə biləsən yuxarı motora. Çünki birdən-birə, məsəl üçün, tək silindirdən keçəsən 4 silindirə, bu çox təhlükəli bir şeydir, hə. Bəs bunu belə narkomaniya kimi bir asıllıq adlandıra bilərik ki, biraz sürürsən, azlıq eləyir, sonra artırırsan. Yax, bu narkomaniya deməzdi, o biraz kobud çıxır da. Bu elə bir şeydir ki, bu bizim şəxsi həyatımızda tamamlaya bilmədiyimiz bütün hisslərimizi bu tamamlaya bilir. Məsəl üçün, gəlində rəsmiyyəti qoyaq bir kənara, iki normal dost kimi söhbət eləyək də. Məsəl üçün, ola bilər ki, sən ailədə əsəbləşirsən və yaxud da işdə heç nə qaydasında deyil, gün ümumiyyətlə bərbat keçibdir. Yarım saat bəs eləyir də, yəni ki... Adrenalin üçün dedim, demirəm, məsəl üçün, sür 200, 250, 300, onu demirəm. Sadəcə olaraq oturursan baykıva, yəni
tam olursan ondan, sadəcə olaraq sürürsən, heç nə fikirləşmirsən. Onsuz da bu elə bir nəqliyyat vasitəsidir ki, sırf yuxarı kubajlardan söhbət gedir də, yəni yuxarı sürətli motosikletlərdən söhbət gedir. Burada yəni əgər əyləşdinsə baykova, sən artıq bütün şəxsi problemləri, enişdəki bərbad keçən gün, müdiriyyətlə yola getməmək falan filan, bütün neqativləri hamısını unutmalısan. Çünki bütün diqqətini ancaq verməlisən baykova və yola. So, o da ki, istər-istəməz qopursan. Yəni, balıq kimi, təxminən balıq tutmaq kimi, de ki, necə ki, sən fikir... Ki, 100%, 100%, 100%. Eyni bir stres atmaq üçün, demək olar ki, gözəl bir vasitədir. Dostlar, necə o mən qeyd elədi, yəni sizi stresdən uzaq olmaq üçün, yəni vasitələrdən biri ilə tanış elədik, motosikletə yönələ bilərsiniz. Ümumiyyətlə biz arzulayırıq ki, yaxın vaxtda paytaxtımızda elə bir şərait olsun ki, bütün nəqliyyat vasitələri üçün, skuter, velosipedlər üçün zolaqlar olsun və məmnuniyyətlə şəhərimiz piyada yönümlü və daha əlçatan olsun. Çox sağ olun, mən sizə tezdən vaxt verdim. Xoşdur, buyurun, mənim üçün də gözəl bir gün başlanğıcı oldu. Sizə təbrik eləyə bilərsiniz burdan bəlkə biz öz ki, bütün motosiklet sürən qardaşlarımı təbrik eləyirəm. Əsasən də kuryerlər, kuryer qardaşlarıma deyirəm ki, ehtiyatlı olun. Küləkdir, yağışdır. Yəni maddiyyat bizim canımızdan vacib deyil. Sizin qazandığınız pul yəqin ki, sizin canınızdan vacib deyil və ailəviz sizi çox istəyir. Mən bilirəm, buna əminəm. Çalışın, ailəvizin yanında olun. Elə sürün ki, həmişə sürəsiz. Allah sizi qorusun. Dostlar, buradan sürücülərə də müraciət edirik. Xahiş edirik, bu dostlarımızı nəzərə alasınız və həmişə onlara çalışın, yol verəsiniz. Çox sağ olun, təşəkkür edirik. Növbəti saatda başqa maraqlı qonağımızla görüşənə qədər getmək istəyirsənsə, sənə yaxşı yol. Hə, İlgiz, mütləq mən də onu deyəcəyim ki, onu bir işə salsın, bir səsini eşidə, o gözəlçən səsini eşidə. Da nə oldu? O boyda bayaq gətirmişsiniz. Eşitmək istəyirlər. Orxan, bir dənə sürmə səsini mühərrikin səsini eşitsək bəs edir bizə. Dövrədə vura bilərsən. Amma bilirəm ki, adrenalini sevir, səsi sevir. Bax bu səs. Ay can. Aa, bu başqa nəsir. Araya bu lazım idi. Möhtəşəmdir, bayaq, möhtəşəm. Elgiz, təşəkkür edirik qonağına da, sənə də minnətdarıq.